Dəyərlən vətənlər, heç bilirsizmi? Mehriban Əliyeva İlham Əliyevə o qədər sevirmiş ki, hətta onu qısqandığından bir neçə qadının başını əkibdi. Bilmirsiniz, elə mən də bilmirdim. Hətta dəyərlən vətənlər, Mehriban Əliyeva məşhur türkəli bir müğənninin İlhamı qısqandığına görə onunla olan münasibətini bildiyinə görə həmin qadının qolun qırıbdı. Görürsüzmü dəyərlən vətənlər? Mərhəman Əliyev və İlham Əliyev bu qədər sevilmiş. Hətta bir şey də deyə bilərəm. E, Ebru Gündəşə İlham Əliyevə görə qısqandığından Azərbaycanə girişinə qadağa qoymuşdur. Nəysə mən bu gün Ebru Gündəşdən danışmayacam. Dəyərlər vətənlər, başqa bir şeydən danışdım. İndi Mərhəman Əliyevə bu gün verəngüllük eləyir. Bu gün verəngüllüklə məşğuldur, amma əvvəl İlhamı çox sevirmiş. İndi baxmayaraq bu gün Lukaşenko, Sarkozi, nə bileyim, Putin, Putin, amma əvvəl İlhamı sevirmiş. İndi nədənsə, nə isə. Keçən məlumata, 2017-ci ildə İlham Əliyevin Türkiyədə gizli eşqi belə bitmişdi. 2017-ci ildə iyun ayında İlham Əliyev Bodrumdakı villasında Ermənistanlı düş artisti Seray Kaya adlı sevgilisi ilə cingildəşirdi. Mərhəban Əliyev bundan xəbər tutmuşdu və Seray Kayanı döyüdürüb qolunu qırdırmışdı. Seray Kaya məhkəməyə müraciət etmiş işin altında Mehriban Əliyeva çıxdığını, çıxmışdı deyə işi bağlatdırmışdı. Və bu yenə deyirəm, bu Mehriban, bu Əliyevlərin ilk cinayəti deyil, dəyərli vətənlər. Görürsüz? Bizə bax belə videolar lazımdır. Bu gün əsgər orada soyuqda, soyun soyun içində yatır, qızdırmalı əsgərlər, çorap ayağına tapa bilmir. Bir dənə toyuğun boynunu orada üç nəfər bölüşdürürlər. Bizə belə videolar lazımdır, dəyərli vətənlər. Bizə Veranquş Mehriban Əliyevanın belə ə, əxlasızlıq keçmişi bizə daha maraqlıdır. Bu gün əskərimiz azından ölür. Bu gün əskərimiz qazi ailələri, şəhid ailələri bu gün imkansızlıqdan çörək tapmır.